At. Ukrayna silahlı qüvvələrinin işğalçı Rusiya ordusunun işğal etdiyi Xerson şəhərinə əks hücum əməliyyatları davam etməkdədir. Yayılan növbəti belə görüntüdə Ukrayna hərbçiləri öz istehsalları olan Stugna P tank əleyhinə idarə edilən raketlə işğalçılara məxsus tankı vuraraq sıradan çıxarırlar. Эй, нахуй, есть, пацаны. Брат, что скажешь? Я вам замыкаю, сучи. Вы разбили у нас дома в окно, а мы у вас забрали танк.